Böğüş Britanya'nın Victoria dövrü. İmparatorluğun en parlak dövrləri olarak tanınır. Ama bu dövrdə bir çox farklı adet mövcud idi. İmparatorluğun yüksəlməsinə baxmayaraq, bir çox ölüm halları baş verirdi. 1860-cı illərdə Thames sayına atılan tonlarla nəciz, dizanteriya, xolera və tifo kimi bir çox yoluxucu xəstəliyə səbəb olmuşdu. Xüsusilə də uşaqlara təsir edən bu infeksiyalar kraliçanın ölüm dəbi yaratmasına səbəb oldu. 19-cu əsrin ortalarında və 20-ci əsrin əvvəllərinə dək davam edən kraliça Victoria dövrü zirvədə idi. Amma bu qədər zənginliyin içərisində insanı narahat edən bir şey var idi. Bunlardan biri də 19-cu əsrdə populyar hala gələn postmortem, yəni ölü fotoğrafçılığı idi. Şəkil çəkdirmək 18-ci əsrdə olduqca bahalı idi və o qədər məşhur deyildi. Amma ailələr sevdikləri insanı itirdikdən sonra onlarla xatirə olması üçün şəkil çəkdirirdilər. Fotolarda uzun müddət poz vermək lazım olduğu üçün heç hərəkət etməyən ölülər yanlarındakı insanlardan daha aydın görünürdülər.